Ermənistan konkret olarak hansı maddeler, bu maddelerle tanışız mı? Hansı maddelerle ittiham irəli sürer? Yani Rusya tarafı ne deyir? Rusya hüquq mühafizə orqanları? Demek Ermənistan Cinayet Məcəlləsinin 135, 149, 147-ci maddeleriyle yani o ittiham olunur. İndi açıklamasında ki hələ bilinmirik də konkret nə orada hansı cinayət törədi, amma belə görünür ki, yəni həmin vaxtı orada hətta Zeynallı həmin yerdə olubsa da o vaxtı orada heç bir erməni olmayıb. Yəni artıq bizim ordumuz onları oradan çıxartmışdılar. Ona görə yəni ki, bunlar hamısı belə fikirləşirəm ki, mənasız bir ittihamdır. Teşekkür ederim Ələkbər müəllim. Bəli, biz qeyd etdiyim kimi biz hal-hazırda Moskvanın Domodedovo hava limanındayıq. Dünən gecə saatlarında Kamil Zeynallı məhz bu hava limanından Bakıya qayıdarkən saxlanılmışdı. Hələlik ən son məlumatlar bunlardan ibarətdir. Kamil Zeynallı hal-hazırda Domodedovo hava limanındakı polis bölməsindən Domodedovo şəhər polis bölməsinə aparılıb və bu gecə o orada qalacaq müvəqqəti saxlanma məntəqəsində. Sabah isə onun məhkəməsinin olacağı gözlənilir. Məhkəmədə onun barəsində həbs qəti imkan tədbirinin seçilib-seçilməməsinə baxılacaq. Hələlik son məlumatlar bunlardan ibarətdir.